علي فصاحة علي بلاغة علي كرامة مولا علي شجاعة علي شهامة علي رشادة مولا. İranlı və xarici qadınlarla sual-cavab məclisindəki çıxışdan 11 oktyabr 1998-ci il. Qız və oğlanın zövq və istəyinin riayət olunması. Əlbəttə, mən lazım bilirəm ki, qız və oğlanın öz zövq və istəyinə riayət olunsun. Mən həqiqətən şərt bilirəm. Baxmayaraq ki, qızın və oğlanın razılığı nikah əqdinin düzgünlüyündə şərtdir. Amma hüquqi məsələlərdəki razılıq mənim iki nəfərin ailə izdivacının reallaşmasının şərti bildiyimdən başqadır. İranlı və xarici qadınlarla sual-cavab məclisində çıxışdan 11 oktyabr 1998-ci il. İzdivacda məhəbbət. Mənim ürəyim istəyir şərait elə olsun ki, mütləq məhəbbət vücuda gəlsin. Yəni, ümumiyyətlə, məhəbbətsiz baş verməsin. Demirəm ki, nikahdan qabaq məhəbbət olsun. Yox, bunu demirəm. Amma ümumilikdə bəyənmək olsun. Həm qız oğlanı bəyənsin, həm oğlan qızı bəyənsin. Və bu bəyənmə uzun ömürlü məhəbbətin yaranmasına şərait yaratsın. Düzdür, məhəbbət itə də bilər. Amma dərinləşə də bilər. Bu, insanın öz əlindədir. Allah Taalanın bəşərin mürəkkəb vücudunda gördüyü işlərdən biri budur ki, məhəbbəti çox həddə onun ixtiyarına vermişdir. İndi bəzi kəskin məhəbbətlərlə işimiz yoxdur. Deyilir ki, ixtiyari deyil. Şairlər də onun barəsində çox sözlər demişlər. Bunlar, necə deyərlər, bəşər varlığının istisnalarıdır. Lakin qayda budur ki, iki nəfərin arasında məhəbbət mayası olduqda, asanlıqla bu məhəbbəti suvarıb çiçəkləndirə və artıra bilərlər. Hər halda bu lazım olan bir işdir. İranlı və xarici qadınlarla sual-cavab məclisindəki çıxışdan 10 oktyabr 1998-ci il. Qız və oğlanın yola getməsi nikahın əsasıdır. Nikahın əsası qız və oğlanın yola getməsidir. Gərək bir-birləri ilə razılaşsınlar. Bu yola getsinlər sözünün çox dərin mənası var. Mən bir dəfə imamın yanına getdim. O, əqd xütbəsi oxumaq istəyirdi. Məni gördüyü də dedi ki, gəl birinin vəkili sən ol. O, nikah əqdi oxuyanda bizim kimi uzun-uzadı danışmırdı. Əvvəl əqdi oxuyurdu, sonra 2-3 qısa cümlə deyirdi. Mən gördüm, o əqdi oxuyandan sonra üzünü qız və oğlana tutub dedi, bir-birinizlə yola gedin. Mən fikirləşib gördüm ki, biz bu qədər danışırıq, amma imamın sözü bir-birinizlə yola gedin cümləsidir. İndi mən də demək istəyirəm ki, siz qız və oğlanlar bir-birinizlə yola gedin. Yola getmək və razılıq əsas məsələdir. Bəy və gəlinin, qız və oğlanın, ər və arvadın yola getməsinə qarşı olan hər bir şey yad ünsür bilinməlidir. Bu qaydanı unutmayın. İnşallah Allah Taala öz xeyir bərəkətlərini sizə nazil eləyər. Ümidvarıq Allah oxuduğumuz bu nikahları mübarək etsin. Bu qızlar və oğlanlar ailələrə sevinç gətirsinlər və Allah onlara pak nəsil bəxş etsin.